BMW Klubu Azərbaycanın təşkilatçılığı ilə ilk dəfə Azərbaycanda BMW festivalı keçirildi. 500-ə yaxın BMW avtomobilinin və 1500-ə yaxın iştirakçının iştirak etdiyi bu festivala görünür çoxdan ehtiyac var idi. Sentyabr ayının 10-da BMW Klub Azərbaycanın təşkilatçılığı ilə ilk dəfə BMW festivalı keçirilib. Festivala Heydər Əliyev mərkəzinin qarşısından avto yürüşlə start verildi. Moving like the speed of sound, we can keep on the ground, can't stay in one place. Avto yürüş Bakı Olimpiya stadionunda başa çatdı. Əvvəllər belə festivallar Gürcüstanda və digər ölkələrdə keçirilirdi. Nəhayət ki, belə bir gözəl tədbir Azərbaycanda da baş tutdu. Tədbirdə 500-dən çox BMW markalı avtomobil və 1500-ə yaxın iştirakçı var idi. Festivala böyük maraq var idi. Burada drift, drag və digər avto idman növlərindən ibarət show proqram, ilin Miss BMW-si, ən gözəl avtomobil və s. müsabiqələr keçirildi. Bir sözlə festival bir çox maraqlı hadisələrlə yadda qaldı.